saatda barəsində ən çox neqativ xəbərlər yazılan rayonlardan biri Goranboydur. Məmur öz başnalığı, icra başçısı Nizaməddin Quliyevin qanundan kənar əməlləri barədə az qala hər gün yeni xəbərlər çıxır. Lakin başçı və digər məmurlar nəinki yazılanlardan dərs çıxarmır, əksinə qanunsuz əməllərin sayını günü-gündən artırırlar. Kanalımıza Goranboy ilə bağlı məlumat daxil olub. Bu dəfəki informasiya rayon icra başçısının rayon ərazisində fəaliyyət göstərən fermerlərə törətdiyi maneələrlə bağlıdır. Redaksiyamıza danışan Eldar Həsənov bildirir ki, Goranboy rayon inzibati ərazisində Körçay massivində yerləşən qış otlaq sahəsinin 1355 hektar ərazisi onun icarəsindədir. Təəssüflər olsun ki, onun icarəsində olan sahə Goranboy rayon icra başçısı Nizaməddin Quliyev tərəfindən müxtəlif yollarla alınmağa çalışıb. Belə ki, başçının qara işlərinin idarəçisi olan Yalçın Qarayeva verilməsi üçün fermerin icarəsində olan sahə bir neçə dəfə müxtəlif yollarla onun əlindən alınmağa çalışılıb. Eldar Həsənov bildirdi ki, icarə və digər sənədlərin qaydasında olduğuna görə məhkəmə onun lehinə qərar çıxarıb. Başçının dırnaq arası xeyir duasını alan qara işlər adamı Yalçın Qarayev, Eldar Həsənovun icarəsində olan sahənin bir hissəsində ferma tikməsinə baxmayaraq, məhkəmənin qərarından sonra həmin tikili sökülüb. Goranboy rayon icra başçısı Nizaməddin Quliyev haqqında danışılanları yerində görmək üçün Goranboy rayonuna yollandıq. Rayonu yaxşı tanımadığımız üçün rayonu tanıyan və başçının qanundan kənar əməllərini yaxından izləyib bilən bir bələdçi ilə rayonu gəzməyə başladıq. Rayonu gəzən zaman demək olar ki, bələdçi hər qısa məsafədən bir barmağı ilə obyektləri işarə edərək, baxın, bunlar rəsmi sənədlərlə başçının adına olmasa da, rayonda hamı bilir ki, bu obyektlər başçıya məxsusdur. Biz də öz növbəmizdə lentə aldığımız həmin obyektləri sizin diqqətinizə çatdırırıq. Salam Mələk. Əleyküsəlam. Eldar Həsənovdur danışan. Bəli, bəli. Eldar müəllim, sizdən danışan Muradı sizin şikayət çəkmişdim mən, yadınızdadırmı? Nətəni? Sizin şikayətinizi çəkmişdim, yadınızda? Bəli, bəli. Təsərrüfatınızda, ha. Muradı sizdən danışan. Deməli, sizin müraciətlərdən sonra yazdığınız
telegramlar, şikayətlər, yəni bunlardan sonra eşitdiyimizə görə Coranboy rayon icra başçısı. Bildinizmi? Hə, eşitdim Murad, qadın qalım, eşitdim. Hə, Coranboy rayon icra başçısı tərəfindən deyəsən sizə bir xəbər yollanılıb da, ya sizə, ya kiməsə, sizin yaxınlarınıza ki, onlara başqa bir yerdən yer verək, oranı bizə versinlər, düzdürmü? Siz bundan razısınızmı, yoxsa? Yox, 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 mənim öz yerimdən, o yerimdən heç bir yerə çıxmazam. Mən orada yataq çəkdirmişəm, nə qədər xarç çəkmişəm, nə su çəkdirmişəm. Mən başqa yerdən yer istəmirəm, yox. Eldar Əsanov, bir dənə bir söz də deyim, sizin bu səsinizi efrə verəcək, etirazınız yoxdur ki? Yox, yox, mənim öz yatağımı alacağım, qadın alım, öz yerimi alacağım, mən orası çəkdirmişəm, sizdən bu telefon vurdurmuşam. Eldar Əsanov, sizdən bu danışığımızı efrə verəcəm, narazılığınız yoxdur ki, etirazınız yoxdur ki? Yox, yox, verin, verin, mənim öz yatağımı alacağım, mən öz yatağımı, mən orada qoy saxlayıram, orada mən hər sərayət yaratmışam, su çəkdirmişəm, efrə də verin, harada versəniz, o sizin məsləhətdir. Yəni, mənim Eldar yatağımdan başqa heç bir yerdə mən yer almazam, yataq almazam, mənim öz yatağımı alacam mən. Yəni, Eldar Əsanov, sizdən keçən ev müsahibə götürəndə də bildirdiniz ki, ölkə başçının, belə deyək, sahibkarlara güzəşlərin göstərilməsi və yaxud da hər hansı bir tura, belə deyək, sahibkarlarla bağlı olan qanunla təsirvəsində iş görürsünüz, da düzdürmü? Və bir neçə prezidentimizin dediyi qanunları yerinə yetirirəm, heyvandarın kəfil etmək istəyirəm, dövlətimizə qoy ərzaq bolluğu yaran. Və əlavə, keçən əvvə danışanda da yadınızdasınız demişdiniz ki, bir neçə nəfər işçi, yəni işlətməklə, yəni sağıcı, həkim, soban, yəni dövlətdə biraz dövlətin yükünün azaldılmasına kömək edirsiniz, da siz bir fermer kimi, yoxsa? O dediyiniz kimi, orada niyə qədər orada mənim işçilərim var, orada o bir nəfər Qarabağ əlli, orada axrəndir, həmi qoyuna köməkləyir, orada qoyunma var, hamısı, hə, hər şey. Nə səhər deyirsən, elə Murad, qadan olum, elə, mən nə deyirəm? Oldu, çox sağ olun, Eldar Əsanov, çox sağ olun. Sağ olun, sağ olun. Veteranlar əlillər durdur, bəyəm.